Azərbaycan Milli Kulinariya Mərkəzinin yeni logosu hazırlanıb. Bunu Milli Kulinariya Mərkəzinin sədri Orxan Sadıqov Milli Kulinarların Avropada qalib gələn menyularının təqdimatı mərasimində bildirdi. Düşünürəm ki, bu kiçik detalda, bu kiçik logoda Milli Kulinariya Mərkəzinin dövlət strukturları çərçivəsində və dövlətin təməl prinsiplərinin üzərində həyata keçirdiyi yeni strateji belirlenir, bilinir. Bizim yanaşmamız yumuşak siyasetdir, milli irsin korunmasıdır ve Azerbaycan mətbəxinin bütün dünyada tanıdılmasıdır. Layık olduğumuz bütün sferalarda, o cümleden kulinariyada da, mədəniyyətdə də yerimizi dünya taxtasında tutulmasıdır. Yani bizim məqsədlərimiz budur. Orxan Sadıqovun sözlərinə görə, logonun hazırlanmasında 4 milli elementdən istifadə olunub. Təqdimatdan da bəlli olduğu kimi logonun iç strukturu 4 rəmzilərimizdən təşkil olunmuşdu. Bu ocaqdır, oddu yana, xarı bülbüldü, zəfər rəmzimizdir, sümbüldü, tərəqqinin və bolluğun rəmzi və nəhayət nardır. Bu da Azərbaycan folklorunda və ümumiyyətlə Cənublu, Şimallı, Qərbli Azərbaycanın birləşməsinin rəmzidir. Bu bizim hədəflərimizdir, logodan da bəlli olduğu kimi. Və yumuşaq siyasət vasitəsilə biz bu hədəfləri həyata keçirəcəyik və uğur əldə edəcəyik. Tədbirdə Avropa Qran Prisi 2023 Qlobal Aşbazlar müsabiqəsində bürünc medala layiq görülən Azərbaycan kulinarlarının menüsü nümayiş etdirildi. Menyu haqqında qonaqlara ətraflı məlumat verildi. Dövlət Turizm Agentliyinin sədr müavini Azadə Hüseynova Azərbaycanın qastronomiya ölkəsi kimi tanınması üçün böyük potensiala malik olduğunu və Dövlət Turizm Agentliyinin bu sahənin inkişafında daim dəstək göstərməyə hazır olduğunu bildirdi. Turizm Agentliyinin sədri Fuad Nağıyev komanda üzvlərini fəxri fərmanla təltif etdi. Mən Rimini'də keçirilən Global Chef Challenge'da iştirak elədim. Senior yarışmasında idim. Deməli, Avropanın ən bütün Avropadan qatılmışdılar. Belə deyək də, Serbiya, İtaliya, Almanya, Wales, hər bir komanda çox ciddi hazırlaşmışdı bizim kimi və bu yarış mənim indiyə qədər gördüyüm yarışlar arasında ən çətini idi. Yarışa ilk dəfə qatılırdı Azərbaycan təmsilçisi, yəni bizlər və buradan çox yeniliklər öyrəndik. Yarışma haqqında çox bilgilər özümüzə topladıq. İnanıram ki, bu dəfə birinci nəticə heç də pis deyil. İnanıram ki, gələcəkdə daha yaxşı nəticələr əldə edəcək bizim komanda. Qeyd edək ki, milli komandamız Singapurda keçiriləcək Dünya Aşbazları Konqresi 2024-də iştirak edəcək.